Yanğın hadisəsi rayonun Turaclı kəndində qeydə alınıb. Yanğın zamanı kənd sakini Nuru Abdullaşviliyə məxsus ümumi sahəsi 24 kvadrat metr olan mal tövləsi içindəki otla birlikdə yanıb. Yanğın yerinə qax yanğından mühafizə hissəsinin 2 yanğın söndürən maşını və şəxsi heyəti cəlb olunub. Məlumatlara görə yanğın zamanı tövlənin dam örtüyü tamamilə yanaraq içində olan otun üzərinə düşüb. Vallahi mən öldüm burada. Bu verən olsa yaxşı olar. Gəlin mən. Qoy. Nəticədə içəridə olan 3 ton ot da yanıb. Tövlədə olan 3 baş iri buynuzlu heyvan heç bir zərər görmədən tövlədən çıxarılıb. Yanğın söndürənlərin səyi nəticəsində yanğının qarşısı alınıb. Həyətdə olan yaşayış evi yanğından mühafizə olunub. Hadisə yerinə tələsən yanğın söndürənlərin bir qrupu isə bədbəxt hadisə ilə üzləşiblər. Belə ki, yanğın yerinə tələsən Fövqəladə Hallar Nazirliyi əməkdaşları Qax-Qorağan yolunun Alatəmir kənd ərazisindən keçən hissəsində qəzaya uğrayıblar. Qəza zamanı Qax şəhər sakini Samir Babayevin idarə etdiyi Qax yanğından mühafizə hissəsinin KAMAZ markalı yanğın söndürən avtomobili, qarşı tərəfdən gələn Zaqatala rayon aşağı Tala kənd sakini Tərlan Şabanovun idarə etdiyi Opel markalı mini avtomobili ilə toqquşub. Zərbənin gücündən idarə etməni itirən yanğın söndürən maşın 50-60 metr irəlidə yol kənarındakı ağacların bir neçəsini qıraraq dayanıb. Qəza nəticəsində yanğın söndürən maşında olan 7 nəfərdən Qax şəhər sakinləri 41 yaşlı Bayram Mütəllibov, 22 yaşlı Nicat Qədirov, 24 yaşlı Vasif Turacov, 27 yaşlı Elsevər Məmməd Samir Babayev və mini avtomobilinin sürücüsü müxtəlif bədən xəsarətləri ilə Qax rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Şabanov Tərlan Müslümoğlu ağır vəziyyətdə 4-cü dərəcəli koma, açıq kəlli beyin travması, baş beynin kontuziyası ağır dərəcəli daxil olub. Birbaşa yaralı reanimasiya şöbəsinə verilib, aparılan tədbirlərə baxmayaraq yarım saatdan sonra reanimasiya şöbəsində rəhmətə yedib. Digər Qax rayon dövlət yanğından mühafizə hissəsinin əməkdaşları 5 nəfər rentgenoloji müayinə aparılıb, müxtəlif bədən yumşaq toxumlarının əziyi ilə evlərinə buraxılıblar. Qeyd edək ki, qəzanın baş verməsinə ilkin səbəb kimi Opelin yanğın söndürən maşının yoluna çıxması göstərilir. Hər iki faktla əlaqədar müvafiq orqanlar tərəfindən araşdırmalar aparılır. Sevda Rəsulqızı, Mübariz Məmmədov, Qax.